Suriyanın Xəzəkə şəhərdəki YPG PKK terrorluq təşkilatının kontrolluqa asıdiki o lagırda 2000 ətrafıda Uyğur ayalarının tutup durulatqanlıqı və bu ayalarının Xitayğa qaytırılışı üçün təyarlıq xizmətlərinin qılınıvatqanlıqı məlum olmaqda. Asiya xəbər torunun xəbər qilişçi, YPG PKK terrorluq təşkilatı, Deir-Zorda Daiş terrorluq təşkilatı bilən bolğan toqunuşdun qaşqa buxurala və təslim bolğan Uyğur Daiş əzalarının ailəsini Muşu lagırğa apağan. Təxminən 2000 ətrafıda ərləri ölgən ayalarının köpəntisinin ballırnamı bar ikənliki məlum olmaqda. Bu haqda bayanat ilan qılğan Şərqi Türkistan Uçur Mərkizinin rəisi Abdücəli Qarqaş mundaq dedi. Uyğur ayallar və ballarının Xitayğa qaytırılışını küçük eybləyimiz. Məsum ballar və ayallar xalqaradiki qarı küşlərinin uyullarının qurbanı qılınması lazım. Ula hətta özlərindən bu yəyə qandaq gelib qalğanlıqdan bilməkdir. Ula qaytırılsa, türmələgə taşınışı və dəbsənçilikə uçuruşu mümkün. Biz xalqara cəmiyyətini, sükütünü buzuşqı çakırmız. Microsoft şirkəti Xitayının MCS Lab detalını Uyğur və başqa müsəlmanları basdırışqa işlətgənliki səbəbli sallıq məlumat ambarını internetdən üçürvətdi. New York vaxt gezinin xəbər qilişçə, Xitayının Shangang və Guangxi texnika şirkətləri Microsoftdan sallıq məlumat ambarı arqılıq Xitayının Uyğurlarını kontrol qilişiqa yardım bərgən. Microsoft bu sistemin ilmi tədqiqat üçün yasab çıxırılğanlıqını bildirdi və internet doğrudan üçürvətdi. Xitayğa iyilik hüquq davası qılıvatqan Tayvan Amerikağa yenidən qoral seçiliş təklif sunni. Xitayğa iyilik hüququ davası qılıvatqan, lakin xalqarada müstəqillik dövlət deyib qarıldığan Tayvan Amerikağa tanka soqar və tövən boşluqdakı müdafiə sistemisi qatarlıq qorallarını seçiliş təklif sunni. Yaqında muyan soğudu urişi səbəblik yerikləşiyotqan Amerika-Xitay münasibəti bunun bilən texnik keskinləşidir. Amerika hükümeti Türkiye'nin Rusya ile imzalanan S-400 gelişimini əməldən qaldırış üçün 2 ay mühlet verdi. Amerika tarafkollarının haberleri ve 5 burcaklık bina mənbərlerden məlum buluşca, Amerika Türkiye'nin Rusya ile imzalanan S-400 gelişimini əməldən qaldırış üçün 31. iyonguçı vaxt bəygən. Yeni bir tərəfdən, Rusya Müdafiə Sanayi Şirketi Rostec'nin başlığı Türkiye hakkında mühim söz qıldı. O, şikayetçi de S-400'lerini Türkiye'ye tapışırışına başlaydıqanlıqını bildirdi. Amerika Prezidenti Donald Trump, eğer Meksika bilen kilişim hasıl kılalmasa, Meksika'nın düşenme gününden başlayıp 5%'lik tamojdan bici töyleşini başlaydıqanlıqını bildirdi. Amerika'nın köşmeler siyasi haqqıda demokratlığa xitap kılgan Trump, demokratlar köşmeler kanuni layihesi haqqıda işkandaq bir icabi ve konkret iş kılmadı dedi.